İlham əmi, bildiyiniz kimi Moskvada Azərbaycan və Ermənistan arasında humanitar atəşkəs imzalanıb, lakin döyüşlər davam edir. Faktiki olaraq istər erməni tərəfi, istər Azərbaycan tərəfi bir-birlərini ittiham edirlər döyüşlər davam etdirməkdə. Bu humanitar atəşkəs Azərbaycana nə qədər lazım idi və bu nə qədər davam etməlidir? Bu humanitar atəşkəs Azərbaycana lazım deyildi. Birinci Ermənistana lazımdır. İkincisi isə daha çox onun havadarına Rusiya lazımdır. Çünki o bilir ki, Ermənistanın vəziyyəti nə dərəcədədir. Azərbaycan fasiləsiz döyüşü apardığına görə onun resursların hara qədər gəldiyini də yaxşı bilir. Ona görə də belə bir addım atdılar. Siz fikir verirsiniz. Cəmi bir gün əvvəl Putin bəyanat verir ki, müharibə Ermənistanda sərhədindən Ermənistanda getmir, amma bir gün sonra dəvət edir və yeri gəlmişkən o dəvətində dəvətdən kənara çıxdılar. Çünki dəvətdə konkret göstərilirdi ki, gəlin humanitar atəşkəs haqqında, yəni ki, ölənlərin, cəsədlərin çıxarılması və əsirlərin dəyişdirilməsi məsələsi ilə əlaqədar sizi dəvət edirik bura, gəlin bura. Amma getdilər, nə oldu? Sonunda bəyannamə imzalandı. Bəyannamənin imzalanında da məlum oldu ki, bəyannamədə ümumiyyətlə Qarabağ problemi necə həll olunması məsələsi bəndlərdə özünü tapdı. Yəni demək istəyirəm ki, birincisi Moskva burada özünün mənafeyini güdürdü ki, açar rol məndədir, bu məsələləri mən eləyirəm, heç kəs nə qərb, nə digər ölkələr bura, xüsusilə də Türkiyə ki, mənlikdir, bunu demək istəyirdi və özünüz də gördünüz ki, atəşkəs yalnız sözdə atəşkəs oldu, bu atəşkəsə əməl olunmadı, bunu da əməl olunmayan birinci el Ermənistan oldu. Atəşkəs elan olunan günün axşamı, yəni həmən axşam birinci Hadruta hücum elədilər, Hadrut istiqamətində əks hücum elədilər, Tərtərin Talış kəndinə yenidən almaq istədilər, bu istiqamətdə hər ikisində də dəf olundu, ardınca nə inədilər? Gəncəni sözün həqiqi mənasında bir vandalizm törətdilər, yaşayış məntəqəsini gördüyümüz kimi dağıtdılar, Gəncəni raket atəşinə tutdular. Bütün bu öz Ermənistanın ərazisindən atdılar. Yəni bu deyək ki, Qarabağdan atıldı, yox, Ermənistanın ərazisindən atıldı. Təhrik eləyirlər ki, biz məhz Ermənistana nəsə ataq və PTMT-ni bura birləşsin. Daha doğrusu konkret olaraq Rusiyanı burada hüquqi əsasını yaratsınlar. Bizə atəşkəs lazım deyil. Yəni humanitar atəşkəs lazım idi, amma humanitar atəşkəsə heç bir mexanizmi də işləməmiş qırmızı xaç cəmiyyəti ilə bu məsələləri elan eləmək, günlərlə uzatmaq düşmənə şans yaratmaq deməkdir. Düşmənə şans yaradacaqsan, o həm canlı qüvvəsini bərpa eləyəcəkdir, həm silahlarını bərpa eləyəcəkdir. Nəsə bundan qazanan atəşkəsdən ümumiyyətlə qazanan ermənilər ola bilər. Biz ola bilmərik. Biz düşmənə şans yaradırıq. Yeri gəlmişkən bugün Zöhrəb Munatsakanyan Moskvadadır. Moskvada nəyin məsələsini söhbət eləmək istəyir? Yadınızda Saprel döyüşlərindən sonra bir məsələlər gedirdi ki, Viyanada görüş oldu, Sankt-Peterburqda görüş oldu ki, bir mexanizm, beynəlxalq mexanizm təyin olsun ki, görək atəşi kim pozur? Bu erməninin xeyrinədir əlbəttə. Biz bu məsələyə gedə bilmərik. Bizim bu müharibədə minimum proqramımız var. Bunların hamısını həyata keçirtməliyik və buna qadirik. Azərbaycan ordusu, Azərbaycan əskəri buna qadirdir. Bunu bilsinlər ki, bugün atəşkəs etmək bizi məhv eləmək deməkdir. Çünki keçmiş, həmən gördünüz ki, Moskvada da o baza prinsipləri deyilən bir mənasız bir şeyə qayıtdılar. Baza prinsipləri bizə heç cür əl vermir. Nə idi bu baza prinsipləri? Cəmiyyət heç aydın deyil bu baza. Çox təəssüf ki, baza prinsipləri, tutaq ki, baza prinsipləri Madrid prinsipləridir. Yeniləşmiş Madrid prinsipləridir. Onun 6 prinsipi var. 6 prinsiplərinə 5 rayona əvvəlcə qaytarılır bir 5 il ərzində, bir 10 ildən sonra 2 rayon qaytarılır. Bir 10 ildən sonra Dağlıq Qarabağ Azərbaycanlılar köçürür. Sonda nə olur? Dağlıq Qarabağın müstəqillik əldə eləməsi üçün, yəni onlar bir hüquqi sənəd imza, yəni referendum keçirdirlər, baza prinsipi budur, referendum keçirdirlər və onun nə qəbul olunsa onu hüquqi öhdəlik götürür Azərbaycan ki, onu qəbul edəcəkdir. Yəni ki, orada 70% əgər erməni yaşayırsa, 30% Azərbaycanlı hələ yaşayacaqsa və bunlar referendum keçirdilər. Erməni qalib gəlsə, nəyə gəldi çıxdı? Dağlıq Qarabağın müstəqilliyinə gəldi çıxdı. Baza prinsiplərindən bir mənalı şəkildə imtina eləmək lazımdır. Yenidən işlənmək lazımdır. Onun ərindən sonra, bugündən sonra hər hansı bir atəşkəs olub, sülh danışıqları başlasa, onun mütləq vaxtı müəyyənləşdirilməlidir ki, bu vaxtda bu olacaq. Olmayacaqsa atəş rejimi pozulacaqdır. İlham əm, illərlə heç bir fəaliyyəti, real fəaliyyəti görsəməyən, ATƏT-in Minsk qrupu ilə birlikdə
yeniden danışıqlar masasına oturmağa ne ihtiyacı var mı? Daha bir 30 il gözləməlidir mi Azərbaycan? Biz böyle Moskva görüşündə 4-cü bənd nə idi? Bəyanatın 4-cü bəndi. Format dəyişməyəcək. Format dəyişməyəcək deyəndə biz bəzi çox adam elə bilir ki, məhz Dağlıq Qarabağın görüşlərdə, danışıqlarda iştirakı nəzərdə tutur ki, bu format dəyişməyəcək. O var. Amma eyni zamanda biz məsələ qaldırmışdıq ki, burada Minsk qrupunun üzvü konkret olaraq üzvü Fransanın neytrallığı yoxdur. Fransa tərəf tutur. Fransa tərəf tutduğuna görə bu dəyişmək lazımdır. Bu məsələni qaldırılmışdı. Təəssüf ki, məsələ bu məsələni də qoydular ki, heç bir format dəyişmir, Minsk qrupu davam edir. Necə olur ki, atəşkəs pozulanda, biz əks hücum eləyəndə Macron dəfələrlə münasibət bildirir, amma Gəncədə böyük bir terak baş verib də Macron münasibət bildirmir. Ona görə də Minsk qrupunun hər hansı bir çağırışları birisində də Azərbaycanın maraqlarına uyğun gəlməyəcəkdir əksəriyyəti. Gələcəksə gedəcəyi, bizim maraqlarımıza uyğun olmayacaqsa mümkün deyil. Çünki biləsiniz ki, o baza prinsipləri də yeri gəlmişkən. Bir sülhməramlı qoşunlar məsələsi də var. O sülhməramlı qoşunlar gəlsə, biz Dağlıq Qarabağdan əlimiz üzmək deməkdir. O sülhməramlı qoşun gəlsə bura, Dağlıq Qarabağdan biz artıq elə bil ki, sərhəddindən, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin sərhəddindən 40 kilometr məsafədə qoşun saxlaya bilərik. Bu deməkdir ki, əlimiz üzgünün. Ona görə də biz bu köhnə şərtlər hamısını pozmalıyıq, yenidən münasibətimizi bildirməliyik. Bunun üçün ən vacib olan nədir? Ən vacib olan biz torpaqlarımızın azad edilməsidir. Biz bunu eləsək, bizim şərtlərimiz keçəcək, onların şərtləri yox. İndiki zamanda müharibənin nə qədər davam edəcəyi real gözlənilir və Azərbaycan hara qədər getməlidir? Birisi buna vaxt qoyulmaq mümkün deyil. Yəni ki, biz vaxt qoyaq deyək ki, bir aya bitəcək, yox 10 günə bitəcək. Bəzən elə fikirlər səsləndirirlər ki, yəqin gələn ay bitər, yəqin. Xeyr, bizim bu müharibədir, bu vətən müharibəsidir. Vətən müharibəsində torpaqların azad edilməsidir. Biz öz torpağımızda vuruşuruq. Ona görə də biz nə etməliyik? Torpaqlarımızı azad edilənə qədər gedirik. Ha bax ağ bayraq qaldırarlar. Ha bax bizim şərtlərimizi qəbul edirlər. Bizim şərtlərimiz məlumdur. Azərbaycanın ərazi bütövlüyü çərçivəsində sülh danışıqlarına deyirik. Biz bunlara status verə bilərik. Bizim ərazi bütövlüyümüz çərçivəsində və bizim konstitusiyamıza zidd olan heç bir yerli idarəetmə olmadan bunu eləyirik. Bunu etməyəcəklərsə deməli sona qədər müharibə davam edəcəkdir. İlham əmim, siz bir qədər toxunuz, amma mən istəyirəm biraz geniş toxunasınız bu məsələyə. Dağlıq Qarabağdan, ümumiyyətlə Qarabağdan kənardan 100 kilometrlərlə uzaqlıqda bir ərazilərə Ermənistan silahlı qüvvələri raketlər atır, mərmilər atır və bu məsələlərə. Və eyni zamanda beynəlxalq ictimaiyyət bu məsələlərə susur. Məsələn, Gəncədə biz böyük bir kütlənin yaralanmasını gördük, insanların yaralanmasını gördük, 9 nəfərin həlak olmasını gördük. Amma beynəlxalq ictimaiyyətin buna bir etirazını görmədik. Bilməlisən, beynəlxalq ictimaiyyət bizim informasiyalarımız nəticəsində məsələlər həll edir. Beynəlxalq ictimaiyyət biz nə veririksə odur. Mən demirəm, bizim imkanımız nəyə çatırsa onu eləmişik. Yeri gəlmişkən, prezident administrasiyasında, prezidentin köməkçisi Hikmət Hacıyevin məhz ingilis dilində verdiyi müsahibələr, buradakı səfirlik korpusunun nümayəndələri ilə keçirdiyi briefinglər, bütün bunlar hamısı yaxşıdır və bunun nəticəsidir ki, Euronews kimi vacib xəbər, BBC kimi vacib xəbər agentlikləri bu barədə informasiya veriblər. Amma siz deyən kimi biz gözləyək ki, fikirləşək ki, beynəlxalq ictimaiyyət qalxacaq ayağa bunu belə deyək, ittiham eləyəcəkdir, qınayacaq da Ermənistan tərəfi yoxdur. Bilirsiniz, Ermənistan, erməni diasporası çox güclüdür. Biz o diasporamız yoxdur və o diasporamız güclənənə qədər xeyli vaxt çəkəcəkdir bizimlə. İndiki şəraitdə bilirsiniz, kimin bizə nə qiymət verməyindən asılı olmayaraq, biz öz işimizi davam elətdirməliyik. Bilirsiniz, necədir? Beynəlxalq ictimaiyyət gözləyək ki, bizim xeyrimizdə dedi ki, hə bu erməni bunu səhv eləyibdir. Bu bizim torpağımız geri qayıtmır onda. Bizi düzdür, biz burada belə də ki, mənəvi dəstək alırıq. Amma bizə nə lazımdır, qardaşım? Heç bizi kim dəstəkləmirsə, Azərbaycan xalqı, Azərbaycan əsgəri və Türkiyə, qardaş Türkiyə, bu çox vacib faktordur. Bunun vasitəsilə biz torpaqlarımızı azad eləyək, qarış-qarış azad eləyək. Bizə bu lazımdır, nəinki kimisə bizə mənəvi dəstək durması və s. İlham əmim, Azərbaycan Moskva ilə danışıqlara getməsi Azərbaycan-Türkiyə münasibətlərinə bir xələl gətirə bilərmi? Ola bilməz. Yəni, üzr istəyirəm, bu uşaq evci-evci oyunu deyil ki, desək ki, kimsə küsək. Bu dövlət məsələsidir, dövlət məsələsidir, vətən məsələsidir. Burada çox böyük belə deyək ki, siyasət var. Burada kimsə kimdənsə inciməyə bilməz. Çünki həm də bilirlər ki, Rusiya xarakteri nədir. Suriyada, Liviyada Türkiyə özü Rusiya ilə qarşılaşıb, Rusiyanın xarakterini çox gözəl bilir. Ona görə də Rusiyanın bizə təzyiqlərini də gözəl bilir. Amma sadəcə olaraq biz bu məsələdə heç də inanmıram ki, Moskvada atəşkəs məsələsi, o 10 saatlıq əsirlik, mən ona ayrı şey demirəm. Orada Türkiyə ilə məsləhətləşmələr ola bilməz ki, olmasın. Biz sadəcə olaraq atəşkəsi, özünüz də gördünüz ki, humanitar atəşkəsdən başqa biz dayandıq bir müddət, heç bir şey addım atılmadı. Biz əksin üstümüzə hücuma gələndə biz nə etməliyik? Biz cavab verməliyik. İlham əmim, həm Azərbaycanın, həm də Ermənistanın qonşusu
nüfusu olan dövlətlər, İran və Gürcüstanın bu müharibəyə mövqeyi nə dərəcədə Azərbaycan xeyrinədir? Bir İranın belə də ki, həmişə mövqeyində sürüşkənlik çox olub da, hətta bir mənalı şəkildə belə də Ermənistanı kifayət dərəcədə dəstəkləyib. Amma siz gördünüzsə Putinin bəyanatından sonra Ruhani də bəyanat verdi və Azərbaycanın ərazi bütövlüyünə hörmət eləmək lazımdır kimi belə bir ifadə verdi. Biz bir belə də ki, qonşu dövlət kimi bir hətta belə deyək ki, mədəniyyət tarixlərimiz, ümumiyyətlə tarixlərimizdə bir olmamıza baxmayaraq, ən azı İslam belə deyək, müsəlman olmamız o yetərli səviyyədə deyil. İranın mövqeyi bizi dəstəkləməsi, mövqeyi heç vaxt görməmişik bu 30 il ərzində, indi də görmədik və bunu mən təbii qarşılayıram. Başqa bir şey deyil. Yəni onlar öz mövqeyini bəldə ediblər. Bizim tərəfimizdə deyillər. Gürcüstanın mövqeyi kifayət dərəcədə normaldır. Yəni ki, öz ərazisində silahların keçirilməsini istəmir. Hətta yeri gələndə biləsiniz ki, Rusiya çox istəyir ki, Gürcüstanı Cavaxetiyada ermənilərlə qarışdırıb, təzdəndən məhz erməniləri bəhat edib Gürcüstana da girsinlər. Gürcülər də bunu bilirlər, Gürcüstan dövləti də bunu bilir. Maksimum şəkildə buna getmirlər. Hər hansı bir öz ərazilərindən gedə biləcək silah və hətta belə başqa yardımları da imkan vermirlər. Ona görə də mən Gürcüstan dövlətinin bizlə münasibətlərinin bu məsələlərdə çox normal olduğunu düşünürəm. Azərbaycanın hazırki dövrdə informasiya təhlükəsizliyi hansı yerdədir? Valla birinci bu məsələlərdə informasiyanın böyük rolu var, aydın məsələdir. Biz bu məsələlərdə birlik nümayiş elətdirməliyik. Bir də ki, informasiya təhlükəsi də belə cəhbədən bəzən elə informasiyalar verilir ki, deyilir, indi yavaş-yavaş hiss olunur ki, düzəlir o. Ki, bura filan kənddir, bura atıblar, bura düşübdür. Yaxşı ki, bura düşübdür, bura düşmüyüb. Bunu düşmən bilir axı ki, deməli bir balaca bu üzə döndənə də əsil yerə düşəcəkdir. Bu məsələlərin qarşısı alınmalıdır. Mən elə bilirəm ki, həm Müdafiə Nazirliyi bu barədə kifayət dərəcədə təlimatlar veribdir. Çünki son günlər düzəlir bu məsələlər. Kəndlərin adı çəkilmir, yerlərin adı çəkilmir, amma atəş açıldığı deyilir bütün. İnformasiya məsələmiz, biz informasiyamızı genişləndirməliyik. Həm də burada indiki zamanda bizə nə lazımdır? İstiqamətimizi düzgün müəyyənləşdirib başqa yol yox, ancaq vətənin xilası məsələsi. Hansısa siyasi konyunktura, başqa bir konyunkturalar heç bir şey bizim buna təsir eləməməlidir. Bizim informasiyamız elə o birliyimizdir.